Özünü danlamaq insanlar arasında ən geniş yayılmış özünü cəzalandırma yollarından biridir. Agah ol ki, mənim fərqli insanlarla fərqli münasibətlərim olduğu kimi, özümlə də müəyyən bir şəkil münasibətə sahibəm. Məhz bu, özümlə qurduğu münasibətdir ki, məni yaxşı hissələtdirə bilir, pis hissələtdirə bilir, yerin dibinə salır və yaxud da göyün üzünə çıxardır. Həyatdakı yerimi müəyyən edir, digər insanlarla münasibətmə təsir edir və s. və ilaxır. Adətən, mənim özümlə olan münasibət əslində bir zamanlar məni böyüdən şəxs və ya şəxslər hər kim idisə, onların mənlə münasibət əsasında yaranır. Yəni, hansı münasibəti görmüşəmsə, o münasibəti tanımışam və o münasibət şəklini içselləşdirmişəm. Yəni, mənim özümlə münasibətim dedikdə, buradakı mən içselləşdirdiyim başqalarıdır. Anam, atam, nənəm, babam, müəllimim və s. Özüm dediyim hissə isə bu həyata doğulan mənə. Hansı ki, mən də, öz də əslində birdir, ayrılmayıb, eyni şeyi ifadə edir. Özünlə necə bir münasibətə sahibsən? Özünlə danışığın necədir? Dəstək olursan məsələn özüvə, yoxsa danlayırsanmı? Günahlandırırsan özüvü, yoxsa anlayırsanmı? Özüvə qarşı münasibətin elə belədən yaranmayıb, yaxşı ya da pis, sağlıqlı ya da sağlıqsız, özünlə qurduğun münasibət əslində başqalarının bir vaxtlar sənlə qurduğu münasibətdir. Məhz bu səbəbdən özüvü danlayırsansa, özüvə sual ver. Mən kimin hərəkətini təkrarlayıram? Mən kimə yaranmağa çalışıram? Bəzən sosial şəbəkələrdə qarşımıza videolar çıxır və orada balaca qız uşaqlarının, oğlan uşaqlarının öz ata-analarını, öz böyüklərini necə təqlid elədiklərini görə bilirik. Sözləri, hərəkətləri, hətta başa düşməsələr də. Bəzən də məmnun eləməyə çalışırıq. Sevgi almaq istəyəndə, mərhəmətə ehtiyacımız olanda, rahatlıq axtaranda. Özünü danlayırsan, çünki özünə sahib çıxmaq, özünü danlamaqdan çox daha çətin gəlir. Özünü necə sahiblənəcəyin sənə tanış deyil, necə bir şey olduğunu bilmirsən. Özünü anlamaq nə deməkdir, bu sənə çox yaddır. Amma bir şey həmişə xatirində olsun, elədiyin hər hərəkət. Özünü danlamaq da daxil ehtiyacından yaranır. Özünü danlamağa niyə ehtiyac duyursan? Bəlkə özünü danlayaraq özünü qoruyursan. Məsələn, sən özünü danlayanda bəlkə başqası səni artıq danlamır və yaxud da sən özünü danlayanda bəlkə günahkarlıq hissindən uzaqlaşırsan. Burada cavablar müxtəlif ola bilər və doğru ya da yanlış deyə bir cavab yoxdur. Sənin cavabın sənin doğrundur. Məhz bu səbəbdən özünü danlayırsansa, özünlə münasibətinə bax. Nəyi təkrarladığını kimi içselləşdirdiyi və aydınlaşdır. Kim bilir, bəlkə məhz özümü niyə danlayıram deyə soruşduğun sual səni özündən ən gözəl, ən sağlıqlı münasibətə aparar. Buna ümid edirəm. Gözəl həyatlar.